bu ünvan ne dedi? Bilal Qaşqay səkkiz. Dəmrov bazan üstü. Ruh kilsəsinin yanı. Vedrəsin içi o 6 manada. Ha. Hə, vedrəsi 6 manada. Gələ 5.50-dən də rus tavay da. 5.50. Amma kəsəndə 6 manatdan da. Hə, 6 manat. Bula nədir? Ağ damla şokolad. Ağ şokolad. Ağ damla şokolad. Damla, damla bulardır. Hə. Bu ağıdır, bu süt, sütü, bu qarasıdır. Bu da neçədir kilosu? Bunlar 6 manat. Bu da 6 manatdır hələ. Ağı da qalsın. Bu nədir? Hə, üstün bəzəməyə totun. Rəng bərəngdir bu qarası, bu qarışnivi, bu da ağı. Bir də beləsi var. Bu da qaymaqdır. Üst tərəfindən çəkmək. Bəzəmək üçün qaymaq. Bunlar neçədir? Bunlar 3 manatdır. O birisi 4.50-dir, o birisi də 5-ə litrlikə. Bu 3 manat, bu 500 qram, 3 manat. Sonra bu 4.50. Bu neçə 100 qram, 1 litr, litr 4.50. Bu da 5 manat. Bu nə qədər? Bu da 1 litr da. Bu da tortun üstünə qoymaq üçündür. Bunlar neçədir? 1 manatdır. 1 manatdır. Şey. Tortun üzərini qoymaq üçün şamdır. Tortu bəzəmək üçün. Bunlar da tortu bəzəmək üçündür. Bu neçədir? Bu 3.50-dir. 4-də var, 5-ə var. Belə onlar 7 8-ə 9-a granit dolar. Granitdə olan 8-ə 9-a. Bu neçədir? Balıqlar. Onlar 14 manata. 14 manata. Bu 20 manata. Bəs bu? O da 14 manata. 14-ə bəs o? 20-ə. Bəs bunlar? Bu 13 manata. Üstündə var. Bəs bu? 7 manat. 7 manat. Bulamızı 7 manatdır. Mişqadır. Aşağı. Bu şeydir. Bula neçədir? Bula kilosu 5 manatdır. Kilosu 5 manat. Vanilli var, şafaf var, çiyələk var, karamel var, jiledir. Bula jiledir istifadə eləmək üçün. Kilosu 5 manat. Bu şokoladda neçədir? Bunlar 18 manata. 2 kilo yağım 18 manata. Əsas şokoladdır mı? Ağı da var qarası da. Bu ağdır. Bir də var belə qarasıdır. Bir də var beləsi. Sonra bir də var. Beləsi də var. Beləsi. Bu qaradır. Bu qaradır, bu ağdır. Bir də bu bunun altında sürtür. Hə, bir də sürtür. Bunlar neçədir? Bunlar 7.50-nə. 7 manat qəti. Nə qədərdir bunun içində? 1 kilo. Bu da bayağı. Bunlar da 5 manatdır. 5 manat. Rəhlərdir. Bu 9 manatadır. Bu 12 manatadır. Bu 30 manatadır. 30 manata. Bunların fərqi nədir ki? Balacalığında, böyüklüyündə. Bu ən böyüyüdür, dəmirdir bir də. 30 manata.
Allah koysa bundan pulum olsa alacağım. Çok eşit. Bu da ise artık gördüğünüz tort kabıdır. Ve burada da keks kablardır muhtelif. Uzundan düzdür mende yoktu ama diğerlerine, bazılarına var mende. Bunlar da çok eşekti. Baxan bir şey yemek için. Balıqlar, sonra müxtəlif şeyniyyat, yəni keks qablardır ki, onlar da məndə yoxdur. İnşallah Allah qoysa alacağım hamısından Allah'ın köməkliyinə. Bunlar da tort üçündür. Qoyursan içərisini və basırsan, krem bəzəməyədir. Yuxarıdakilərdə istənilən fasonda yazmaq üçündür. Bunlar da həm rəqəmlərdir, həm də hərflərdir. Mahçıbanı yazmaq üçün. Məsələn, var tək-tək, bir də var ki, xəmir yaydıqdan sonra bunları basaraq ayrı bir şəkildə hərflər də var. Mən hamısı dərs olandan aldım, bu 12 mantıqla aldım və qoydum ki, inşallah bir gün tot bişəndə onu həm rəqəmləri, həm də hərflərlə üstünü bəzəyə bilim deyə. Və sonra isə belə butaq qabları var. Bunlar da çox qəşəkdir. Görürsünüz, müxtəlif. Yəni, çoxdur əslində. Bu da keks qabı, sonra tot üçün lazım. Onun hər bir şey var burada. Yaxınlaşıb ala bilərsiniz. Həmçinin ədvalar da var burada. İnşallah gələn dəfə ədvalar da sizlər üçün keçməyə çalışacağım. Sağ üç dağıçın digər ədvalar da var. Onları da növbəti videomda inşallah qiymətləri birlikdə paylaşacağım sizlər üçün. Və vafli üçün, bişirmək üçün, vafli üçün. Baxın, burada uzun məndə olanlar da var, olmayanlar da var. Sonra fiqurlar var bəzəmək üçün. Yəni, hər bir şey var. Əgər siz şiriniyyatla məşğul olursunuzsa, tort, keks, yəni bişirsinizsə, mütləqa bunlardan almanız lazımdır. Bu da atdıqdır, qoyursunuz. İstəyir kürək qabının içərisində qoya bilərsiniz. Çox səliqəli və çox gözəl görsənir. Və digər müxtəlif alətlər var. Onlar da hissəsi yavaş-yavaş sizlər üçün keçməyə çalışmışam. Sonra tortun üzərini düzləşdirmək üçün, baxın, belə bir alətdir. Bu məndə yoxdur. İnşallah digər olmayan alətləri də alacağım və daha sonra isə hamısını Allah qoysa aldıqdan sonra sizlər üçün evdə tort bişirərkən daha nələrdən istifadə edə bilərik deyə bir paylaşım, bir video edəcəm sizlər üçün və onu da baxıb izləyə bilərsiniz. Bunlar da üzərinə qoymaq üçündür, görüntüsü üçün hərfləri də var üzərində, görürsünüz. Yəni, o şəkildə də edə bilərsiniz. Və yaxud da burada bir rəqəm də var idi, keks bişirib bir rəqəmi ilə də edə bilərsiniz. Bu da ölçüdür, ölçü stəkanı. Məsələn, bunu da alıb, onu, yağı, nəyisə ölçə bilərsiniz. Bu da tərəzidir. Bu tərəzində məndə var idi əslində. Sonradan xarab oldu tərəzim. İnşallah bundan da almağa çalışacağım. Xəmir kündələrinin ölçüsünü bilmək üçün və digər hər bir şeyin ölçüsünü bilmək üçün bundan da alıb istifadə etsəniz, yəni çox faydalı olmuş olur sizlər üçün. Və yəni burada girdim bu dükana, burada məndə olmayan burada çox şey var idi. Əslində, inşallah ki, pulum olduqca hər birindən almağa çalışacağım və hamısından məndə olacaqdır. Bunlar da kafet bəzəmək üçündür. Çox bəyəndim bunları da. Və hər birini alaq, inşallah sizlərlə bir az hissə aldıqdan sonra yenidən paylaşmağa çalışacağım. Əkçəkən maşından tutmuş, yəni hər bir şey mövcud idi. Biraz hissəsini keçdim, vaxtım biraz az olduğuna görə. Növbəti videomda sizlər üçün digər hissələrini də xırdalıqla keçməyə çalışacağım. Biraz, yəni tam şəkildə belə deyək də, çox olduğu üçün burada tam şəkildə xırdalıqla da keçə bilmədim. Sadəcə üstdən keçdim.
Amma çalışacağım ki, tam şəkildə xıdalıqla sizlə üçün paylaşım və sizlər də bunun həm qiymətini baxıb öyrənmiş olarsınız, həm də istədiyiniz zaman bu dükkana müraciət edə bilərsiniz. Dükkanın ünvanı əvvəlcədən başda deyildi, bilməyənə üçün Yaşıl Bazarın yanındadır. Çox münasib yerdədir, metroya yaxın bir yerdədir, 28 may metrosuna yaxın bir yerdədir və çox münasib bir yerdədir, istəyən yaxınlaşıb ala bilər. Kimlə desəniz marketin adını 28 maydan üzüqa qalxar üçün kimə desəniz, mütləqa sizə göstərəcəklər bunu. Və belə çox bu biber üçündür, bilirsiniz, iki göy biber təmizləmək olur. Bir beləsidir, bir də mən indi sizə göstərəcəm. İki güvər, yəni o da alət var ki, hansı ki, onunla bir və ucu deşdəkli olan bir də var ki, digər alət ki, onunla da etmək olur. Yəni, hər ikisi ilə də etmək olur. Baxın, ikincisini də sizə üçün göstərəm. Bu məndə olandı, amma digər isə məndə yox idi. Baxın, bu ucu belə deşdək olan. Bu figurlardan da məndə bir ikisi var, amma hamısı yoxdur deyərdi. Və inşallah ki, bunlar əvvəlki videomda paylaşmışdım sizlərə. Bu da vafli üçündür. Baxın, vaflini, o məndə var idi vafli üçün. Amma bu keks üçün olan bəzəklər, pekini üçün olan bəzəklər yoxdur məndə və fırçalarım da yoxdur. Bunlar inşallah hamısını almağa çalışacağım. Çox maraqlı bir marketdir bu var. Yəni, hər bir şey var. Ona görə də mütləqə yaxınlaşıb.